Niyə görə? Kimin səhvinə görəsa bir başsız 2005-də mənim yoldaşım rəhmətə gedib. Bir oğlum var, 4 uşağı var. Sabirabad rayonu Quruzma kənd sakini Məmmədova Əzizə ona verilən ikinci qrup əlillik üçün pensiyanın kəsildiyini deyir. Buna səbəb kimi isə onun anketinin elektron formasının düzgün yazılmamasını göstərirlər. Daha ətraflı şikayətçinin özündən eşidək. Salam. Mən Sabirabad rayon Quruzma kənd sakini 2-ci qrupa əlil Məmmədov Əzizəm Axmaqqızım. Mən hal-hazırda Sabirabad rayonunun Quruzma kəndində yaşayıram. Özümün 61 yaşım var. Hörmətli prezidentim, məni dinləyən rəhbərlər. Mən 9 il 6 aydır ki, bu əlillik kağızım mənə devlətim verib. Mən xəstə deyiləmsə, bir ayda mənim mədə bağırsağıma başıma 4 həkim resept yazıb. Sabirabad, Şirvan, Şamaxı. Bundan əlavə, mən boğazımda olan çox sayılı zob 33 dənəsini götüzdirmişəm. Qardaşım uşaqları aparıb Anka klinikasında Bakıda götüzdürüb. Ona baxmayaraq ağcıqarımın yoluna can üstünə can gəlib. Çox sayılı zob. Yenə 100-lük gündə trioksin atıram. Başıma qan satmamaq bundan ötürü bu qan duruldurucu atıram. Təzyiq dərmanı atıram gündə 2 dəfə. Bu da ki, mədə bağırsağım. Deməli, mən bu dərmanları atmasam, mənim mədəmdən qida gedmir. 12 barmaq bağırsağıma. Bu malizələri mən almağa 4 aydır, 5 aya keçin mən pensiyamı dayandırım. Mən get-gedə cavanlaşmıram. Hörmətli məni dinləyən rəhbərlər, prezidentim, onun xanımı Mehriban xanım. Üzümü səhv tutub deyirəm. Mən bu cürünə xəstəliklərlə mən ketman götürüb sahədə işləməyə mən yardım yoxdur, imkanım yoxdur. Başımı mən aşağı əgilib ayaqqabımı giyə bilmirəm. Uşaqlar giydirir. Çünki başıma qan çatmır. Aşağı başımı əgəndə uxarı qalxa bilmirəm. Gözümün qabağı qaranlıq gətirir. Hər yer olur duman. Özümün də 61 yaşım var. Məndə bu Azərbaycan xalqının bir üzvüyəm, bir anasıyam. Özü də qazı qızıyam. O qazının ki, bu vətəndən ötürü, bu torpaqdan ötürü bizim prezidentimizin atası rəhmətli Heydar Əliyev o devlət başçısı olanda 4 dənə ona medal vermişdi ki, bu müharibə veteranıdır. Müharibə işçisidir. Vətəndən ötürü canın qoyub. Bir dənə də dayım 3 bacının bir qardaşı şəhid olub. Həmin o şəhid dayının anasını biz saxlamışıq, ölür ki, günəcən. Biz ona qulluq eləmişik. Neçə dənə də Qomağrəbədə bu torpaqdan ötürü axırıncı müharibədə Qarabağın alınmasında bizim də şəhid payımız var. Hə? Niyə görə, kimin səhvinə görəsa bir başsız 2005-də mənim yoldaşım rəhmətə gedib. Bir oğlum var, 4 uşağı var. Özü də mızdır işləyir. Fəhlə işləyir. Ayda 218 manat, mın qaspılısı, mın işıqpılısı. Axırıncı dəfə mənim resimimi Sabirabad rayon üzrə hakimiyyəti sağ olsun, Sıracəddin Zaqbarov. Kənd sovetinə zəng eləyib ki, o qadına 100 manat pul çatdırın, getsin malicəsini alsın. Mən Sumqayıt xəstəxanasında yatmaya-yatmaya, baxa bilərsiniz, bax burada. Mən Qəzli xəstəxanasında yatmışam. Götürüb vurublar ki, Sumqayıt klinikası yadın, qospitalında yatıblar. Bax, bu işarə qoyulan səhvə görə, poliklinikanın səhvinə görə mən 5-ci aya keçib ki, mən pensiyadan məhrum olmuşam. O günləri yığışdım, getdim icra hakimiyyətim, dedim ki, Sıracəddin Zaqbarovla danışım ki, mənə bu işdə köməkli gələsin. Onun mavini Həsən Həsənov. Girdim onun qəbuluna, kağız kuğuzu töktüm qabağına. Siftə dedim ki, əmmə başçı ilə görüşməyə qoymayacaqsa, gedib özüm atacam maşının altına. Polislər mənə gətdi, dedi ki, görüşdürəcək. Girdi Həsən Həsənovun qəbuluna, orada Solmaz xanım da var idi, Ceyran xanım da var idi. Sabirabad Sıracəddin Cabbarov götdü baş həkimə, Ənvər doktora. Sabirabadın baş həkimi Ənvər doktora dedi ki, bu imkansız qadındır.
Heç olmasa bunu bir işlə təmir eləyir. 4 aydır yox, 5 aydır yox, düz 1 ildir. Ənvər doktor, Sabirabad baş həkimi. Mə alladır, mə burada Sabirabad rayonunun Quruzma kəndində olan tim məntəqəsini, həyatın bazasını təmizlətdirirlər, ayda 50 manat, 30 manat. Buna baxmayaraq, hörmətli prezidentim, mənim iğnəmi, dərmanımı, produktumu almağa heç bir imkanım yoxdur. Mən get-gedə zəifləyirəm, mən zamanlaşmıram. Getdim Həsən Həsənov orada məni hissəndirdi, orada pis oldu. Dedi, başçıya tapşıracaq, sən o 100 matı da kəsəcək, verməyəcək. Məni hissəndirdi, orada arxası üstə dəymişəm yerə. Oranın kamerasinə də baxa bilərsiniz, zalın kamerasinə də düşüb. Orada qalmışam, ayıldım, gördüm ki, 2 dənə polis. Bir də Solmaz xanım mən ağzıma nişastın ispirtidir, nə də ondan vurur. Məni orada nə tibbi yardım göstərmədilər, nə skoru çağırmadılar. Polislər məni çıxartdı bayraq, taksiyə mindirdi, gəldi. O gündən bugünəcən mən xəstə yatıram. Yani sizin deməyiniz odur ki, mənim işim araşdırılsın, həqiqətən sizə pensiya düşürsə niyə görə kəsiblər? Əmlə. Ancaq düşürsə, bu poliklinika səhvinin ucubatından kəsdib də. Ancaq... Bəli, bəli. Bax, bu axırıncı dəfə Şirvanda çıxartdırmışam. Baba, altından xət çəkiləm. Mədə, bağırsaq, 12 barmaq, öt kisəsi. Hamısı yatdan çıxıb, steroiddan çıxıb. Mən gündə bir sistem köçürməliyəm, ondan sonra qida yeməliyəm. Çünki bağırsaq keçməməzliyi var. Mədə altı yadımda yırtığı var. Mən o heç cürə malicə elətdirə bilmirəm. Ancaq bu sistemlərlə yaşayıram. Bak, ayda necə dəfə malicə alırsınız? Ayda bu deyim, bak, bir ayda burada var. Bir ayda iki dəfə malicə alırsınız? Bir ayda iki dəfə. Üçüncü malicəndə axırıncı dəfə 26-sı 2021-ci il. Bak, dünən 26-sı, bu ayın 26-sında gedib yazdırmışam, sənət doktora. Sizdən xahiş edirəm ki, mənim pensiyamın bərpa olunmasında köməli istəyirsiniz. Mənə köməli göstərilsin. Müraciət edirəm bir də. Hörmətli prezidentim İlham Əliyevə, bir qadının pensiyasının kəsilməyi ilə əm Azərbaycan xalqı düzələcəksə, onun problemləri düzələcəksə, mən deyərəm ki, hə, ancaq mənim prezidentim bizi kimi analara, bacılara öz əlindən gələn yardım bildirir, köməkləyin. Sizdən xahiş edirəm ki, mənim pensiyamın bərpa olmasında, verilməyən ailərim bərpa olmasında mənə bu işdə köməkləyin. Yəni, haqsız yerə kəsdir, bəni görəm. Bəli, bəli, pulum olmadığı üçün, bu səfə görə, qırmızı xət çəkilib. Mən Sumqayıt xəstəxanasında yatmadığım üçün mən forma 88-ə Sumqayıt yadı düşüb, qospitalı. Ancaq mən hal-hazırda Qəzil xəstəxanasında yatmışam. Bu səfə o kim eləyib? Ərşirin orada işləyən, Ərşirin bir də onun orada sistemdə oturanlar. Hə. Sağ olun, sizdən cavab gözləyirəm.